Tarix İnstitutu və Asan Radio təqdim edir. Azərbaycan tarixi. May ayında Türk dünyasında və müsəlman şərqində bir günəş doğdu. 1918-ci il mayın 28-də Tiflisdə axşam saat 19:00-da Orient mehmanxanasında Zaqafqaziya Seyminin 28 nəfərdən ibarət Azərbaycan fraksiyasının iclasında sədr Dr. Həsən bəy Ağayev səsi titrəyə-titrəyə həyəcanla Azərbaycanın müstəqilliyini elan edərək deyir: "Biz bu günü Qafqazın qiymətli bir diyarının, Azərbaycanın müstəqilliyini və istiqlalını elan edəcəyik. Hər kəs bunun əleyhinədirsə, rica edirəm zalı tərk etsin." İclasın katibi ad-bad iclasda iştirak edənlərin ad və soyadlarını oxuyur. 26 nəfər Azərbaycanın istiqlal aktının elan edilməsinin lehinə səs verir. Tarix İnstitutunun şöbə müdiri Natiq Məmmədzadə deyir ki, iclasda iştirak edənlər Məhəmməd Əmin Rəsulzadəni sədr seçsələr də özü bu fövqəladə iclasda iştirak etmirdi. Çünki həmin saf vaxtda o Osmanlı İmperiyası ilə danışıqlarda iştirak edirdi və Tiflisdə baş verən bu tarixi bir iclasda iştirak eləmək imkanına malik deyildi. Buna baxmayaraq digər xadimlər onu sədr kimi seçdilər və qısa müddət olsa da belə, yəni cəmi 3 həftə ərzində, amma Cümhuriyyətin ilk dövlət başçısı məhz Rəsulzadə olmuşdur. Sonra çox belə gərgin hadisələr baş verdi. Azərbaycan Xalq Cümhuriyyətinin paytaxt Bakıda deyil, Tiflisdə elan olunmasının səbəbi isə Bakıda Sovet qoşunlarının lövbər salması və ermənilərlə birlikdə soyqırımlar törətməsi idi. Azərbaycan Xalq Cümhuriyyətinin birinci məqsədi Bakını azad etmək idi. Tarix üzrə fəlsəfə doktoru Natiq Məmmədzadə: "Nəinki bu soyqırımların qarşısı alındı və həqiqətən Azərbaycan Xalq Cümhuriyyəti yaradıldı və əbədi olaraq Azərbaycan adlı bir dövlət müasir dünyanın siyasi xəritəsində həmişəlik həkk olundu. O dövrdə Azərbaycan xalqı qarşısında bir məsələ dururdu. Azərbaycan olacaq ya olmayacaq? Və Azərbaycan Xalq Cümhuriyyəti bu suala bir mənalı şəkildə olacaq kimi cavab verdi. Və təbii ki, bu yolda qurbanlar da oldu, böyük yəni əziyyətlər də, faciələr də oldu, lakin son nəticədə Azərbaycan xalqı bu çox ağır, qanlı bir dövrdən qalib çıxdı." Tarix İnstitutu və Asan Radio təqdim etdi. Azərbaycan tarixi. Baş məsləhətçi akademik Yaqub Mahmudov.